Bərdə rayonunda fəaliyyət göstərən General Perspektiv Akademi nömrə 1 mühasibatlıq və kompüter kursunun müəllim və tələbə kollektivi Ulu Öndər Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü münasibəti ilə Bərdə şəhərinin mərkəzində Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. Daha sonra bugünə həsr edilmiş intellektual bilik yarışı keçirilib. Yarışda kursun tələbələri 4 komandada Qarabağ, Xarı Bülbül, Azadlıq, Zəfər Yolu adlı qruplarda kompüter və dünya görüşünə aid bilik və bacarıqlarını nümayiş etdirdilər. Yüksək nəticələrlə başa çatan yarışda komandalar hər biri qalib sayılır. Birinci yerin sahibi isə Zəfər Yolu komandası oldu. Kursun müəllim və tələbə kollektivinə uğurlar arzu edirik. Vüsal Rafiqoğlu, Rauf Qarabağlı, Vəfa Hüseynova, Aran TV Bərdə.